Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına əsasən iyulun 1-dən şənlik mərasimlərinin keçirilməsinə icazə veriləcək. Təbii ki, məlum qərarın verilməsində dövlətin koronavirusa qarşı effektiv mübarizə aparması həlledici rol oynadı. Vaksinasiya prosesinin genişlənməsi məhdudiyyətlərin növbəli şəkildə aradan qaldırılması ilə nəticələndi. Bununla belə sayıqlığı əldən vermək olmaz. Məhdud sayda iştirak edərkən, 50 nəfərə qədər iştirak edərkən, burada qoruyucu tədbirlərdən istifadə etmənin önəmi vacibdir. Sonra müəyyən bir məsafənin gözlənilməsi vacibdir. Hətta açıq havada olsa belə, həddən artıq sıx yaxın oturma bu riski bizi bu risklə qarşı qarşıya qoya bilər. Qapalı məkanlarda isə COVID pasportunun, immun pasportunun tələb olunması, xüsusən COVID pasportunun tələb olunması çox vacib amildir. Çünki burada həm qapalı məkanda yoluxma intensivliyini biz nəzərə almalıyıq, həm də o məkanda kiçik bir sahədə insanların sayı. Yəni bu çox önəmlidir. Millət vəkilinin sözlərinə görə mövcud vəziyyətdə təkcə toy edənlər deyil, şənlikləri keçirən müəssisələr də qaydalara ciddi riayət etməlidirlər. Burada təkcə insanlarımızın təlimata uyğunlaşması yox, həmçinin də həmin o müəssisələrin, hansılar ki bu tədbirləri təşkil edəcək, toy məclislərini keçirəcək, onlar da ciddi şəkildə dezinfeksiya edici tədbirlər, qoruyucu mexanizmlərin istifadəsi, öz işçilərinin təmasda olarkən yoluxma riskinin aradan qaldırılması, onların vaksinasiya olunması, bilirsiniz ki, bu məsələlərə də çox ciddi tələblər qoyulmuşdur. Xidmət edən personalın vaksinasiya olunması ilə əlaqədar olaraq. Yəni burada hər birimiz həm xidmət göz sahəsi, həm bu prosesdə iştirak edən vətəndaşlar, həm də tədbirin təşkilatçıları olan fərdlər də bu məsələlərə çox ciddi fikir verməlidirlər. Göründüyü kimi, məhdudiyyətlər aradan qaldırılır. Ölkədəki epidemioloji vəziyyət nəzarət altındadır. Yoluxma statistikasının səviyyəsi isə bizim məsuliyyətli davranışımızdan asılı olacaq.